Olmaz. Olmaz olmaz. Gör nə gözəl çürürsə. O nə yekədə. Şu noya buraydı. Nə boyda da. Qoy onu yaxından qoy çəkmə. Ha. Çox yekə bir şeydir ha. Dostlar kürcəyə baxın. Buna baxın. Çox yaxınla getmirəm. Qalınlığına baxın. Ha, görün nə boydadır. Bunda ara suya gedir. Suya girəsi de çətin suya girer. O nə yox onda. Çıxacaq da suda. Çünki su ilandı. Vay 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 vay. Nə böyüklükdədir buna baxın. O nə yox onda qaqaş. Bilək yoğunluqdadır. Başını o yüzden çıxartdı. Neyse, narahat eləməyək, çıxaq gedək. Çox böyük bir ilan idi.